Adır Bey, sizin son yazınız cəmiyyətdə bir mənalə qarşılanmadı və elə xeyrilə tənqid, bəzənə təhqir olunmuş. Səbəbi nə idi? Cəmiyyət deyəndə əlbəttə ki, cəmiyyətin bütün kəsimləri haqqında bunu deyə bilmərik ki, söhbət yəqin ki, o trollarla bağlı yazımdan gedir. Uzun müddətdir, illərdir hətta bizim kimi insanları troll adlandırırlar, amma trollun görülür nə olduğunu bilməyən adamlar bu qənaətə gəliblər. Azər Həsrət ümumiyyətlə imzasız bir cümlə belə yazmayıb, bir cümlə belə danışmayıb. Yəni, mənə harada olmuşamsa, istər sosial mediada, istərsə də ki, açıq efirlərdə hər zaman öz adımla çıxış eləmişəm. Yəni, o baxımdan təbii ki, mənə troll demək mümkün deyil. Dünənki o yazımda əslində troll sözünü dırnaqda yazmışdım. Birincisi, burdan artıq anlamalıydılar ki, burada bir sarkazm var. İkincisi də mən yazının içində açmışdım ki, əgər Azər Həsrət imzası altında bu cür çıxış eləmək, yazmaq, nə bilim, prezidenti dəstəkləmək, dövlətin siyasətini dəstəkləmək trolluqdursa, mən trollam. Mən bunu qəbul edirəm. Amma təəssüflər olsun ki, bir sıra adamlar bu yazıdan öz düşündüklərini çıxardılar. Yəni, yazının başlığını oxuyub qərar verənlər oldu və mənim şəklimin ətrafına o statı qoyub mənim adımdan bunu tirajlamaqla məşğul oldular. Eyni zamanda görünür yazını oxuyub istədiyini tapmadığı halda belə yenə də oradan öz istədiyini kontekstdən çıxarıb paylaşanlar da oldu və mən gecə səhərə kimi də düzdür, gecə yatdım, rahat səhər durdum, amma gördüm ki, sosial media qaynayır sadəcə olaraq. Mənim şəklimdir, hər tərəfdə baxıram ki, heç dəxli olmayan, tanımadığım adamlar və bunların da bir xeyli hissəsi ümumiyyətlə nə olduğundan xəbərsiz bunu edir. Bəziləri ilə düzdür ki, ünsiyyətə girdim, izah elədim ki, burada siz əminsinizmi ki, mənim nə dediyimi başa düşmüşsünüz? Deyir ki, hər şey görünür. Deyir, mən də yazının linkini attım ki, buyurun yazını oxuyun, anlayın. Yəni, orada nə var? Yəni, təbiidir ki, bu Azər Həsrətdir. Yenə də Azər Həsrətdir. Bilirsiniz, mənim xarakterim budur ki, nə işlə məşğul oluramsa, ümumiyyətlə mahiyyətim nədirsə, mənim dilimdə, hərəkətimdə, əməlimdə də odur. Yəni, mənim gizli heç bir işim yoxdur. Azərbaycanın Əli Həsənovla münasibətləriniz necə idi? Əli Həsənov əlbəttə ki, mənim dostum deyil, qardaşım deyil, onunla oturub durmamışıq, taytuşum da deyil. Amma bir neçə il bundan öncə bizim bir təmaslarımız yarandı. Yəni, əlbəttə mən bir siyasət yazarıyam. Üstəlik, fəal ictimai bir xadim deməyək. Yəni, ictimai fəal insanam, jurnalistəm. Eyni zamanda beynəlxalq platformalarda fəal iştirak edən birisiyəm, ölkənin ümumiyyətlə ictimai-siyasi həyatında fəal iştirak edən birisiyəm. Əli Həsənov da prezidentin o sahəyə məsul görəvlisidir. Yəni ki, bu adam prezidentin köməkçisi və ictimai-siyasi şöbənin rəhbəri idi. Və təbii ki, bizim təmasımız haradasa yaranmalı idi və o təmaslar da yarandı. Biz əlbəttə ki, hətta bir neçə dəfə xarici səfərdə də olmuşuq birlikdə. Yəni, bu adam normal bir adamdır, intellekti yüksəkdir, təcrübəsi yüksəkdir. Ümumiyyətlə, dövlət siyasətini mənə elə gəlir ki, şəxsən məndən və mənim kimi insanlardan qat-qat artıq bilir və əlbəttə bizim də bu cür adama ehtiyacımız var. Ona görə də bizim təmaslarımız olurdu. Bəzən görüşmüşük də, söhbət də eləmişik, müxtəlif məsələlər ətrafında və mən yazılarımda da qeyd elədim son günlər, əvvəlki yazılarımda da qeyd eləmişəm, yəni bu hadisələrdən öncəki yazılarımda da Əli Həsənovun məndən həmişə tək bir xahişi olub ki, mənimlə bağlı tərif, nə bilim, müdafiə xarakterli heç nə yazma. Çünki o mənim qələmimə bələddir, çevrəmə bələddir, ümumiyyətlə mənim gərək olanda səs gətirə biləcək yazılar yazmağımı bilir. Ona görə həmişə xahiş edib ki, mən xahiş edirəm mənimlə bağlı bu cür pozitiv yazılar yazmayasan. Yazmaq fikrim varsa, bizim ümumi siyasətimiz bəllidir. Prezident, birinci vitse prezident, dövlətin siyasəti, ümumiyyətlə Azərbaycan dövlətinin maraq və mənafiləri biz şad olarıq. Yəni, sən bu istiqamətdə nə yazsan, biz bunu alqışlayacaq. İndi mənim yazılarımı götürüb kimlərsə analiz eləsə, görəcəklər ki, həqiqətən də yazılarımın əksəriyyəti o istiqamətdədir. Yəni, mən düşünürəm ki, bu baxımdan kiminsə mənim Əli Həsənovun trolluğunu eləməyim, yaxud da ki, onun tapşırıqları ilə hərəkət eləməyim, yaxud da ki, bilmirəm, hansısa bu cür iddialar irəli sürməsi boş şeydir. Sadəcə olaraq məsləhətləşmələr olub. Mən indi düşünürəm ki, bundan sonra da administrasiyada kim o işlərlə məşğul olacaqsa, həmin adamla da məsləhətləşməyə hazıram. Yəni, niyə də olmasın? Mən dövlətimin siyasətini dəstəkləyirəm, prezidenti dəstəkləyirəm və ona görə də administrasiyada kim bu sahəyə məsul olacaqsa, mən o adamla da işləyəcəyəm. Yəni ki, burada heç kim heç nə axtarmasın. Bəzi həmkarlarınız qeyd edir ki, Əli Həsənov Azərbaycan mətbuatının anasını alır. Batırıb deyirlər.
Mən o cür adamlardan bəziləri ilə bu son günlərdə yazışmışam sosial mediada. Məsələn, bir adam çıxıb deyir ki, Əli Həsənov mətbuatı batırıb. O da harda yazır bunu? Mən Əli Həsənovla şəklimizi qoymuşam. Çoxdan çəkilən şəkildir. Sadəcə vəzifədən getdikdən sonra, indi biz də bilirsiniz də, insanlar dəbdədir. Adam vəzifədən gedən kimi başlayırlar baltalamağa. Mən də bunun əksini eləyirəm. Adətən əksini eləyirəm. Bax, Misir Mərdan o vəzifədən alınmışdı Təhsil Nazirliyi. Onunla bağlı çox pozitiv bir yazı yazdım. Halbuki o Təhsil Naziri olanda onu çoxlu tənqid eləyirdim. Nazim İbrahimov, Diaspor Komitəsinin rəhbəri, vəzifədən alındı, onunla bağlı yazdım. Yəni bilirsiniz, tək o deyil də, xeyli adam haqqında mən belə şeylər yazmışam. Amma bu dəfə də həmin şey idi. Mən nəyi müşahidə elədim? Gördüm ki, bəzi adamlar hətta o xəbərin mürəkkəbi qurumamış başladılar Əli Həsənova hücuma keçməyə. Bu da mənə təəccüblü gəldi. Əslində məni yazmağa vadar eləyən amillərdən birincisi odur. Ki, bu adamların hamısı, demək olar ki, dünənə qədər Əli Həsənov vəzifədə olan müddətdə onunla şəkil çəkdirməyə sıraya dururdular. Növbə gözləyirlər. Gedib onunla görüşmək, əlini öpmək üçün hazır idilər. Şəxsən mənə də müraciət edən xeyli adam olub ki, sən məni Əli Həsənovla görüşdür. Məsələn, misal göstərə bilərsiniz bu şəxsə? Misal, indi mən desəm, onlar da tökülüşəcək üstümə ki, mən deməmişəm filan. Yox, məsələ ondadır ki, yanımda indi şahid də gətirəm gərək ki, bax, bu adam bu adamın yanında dedi. Bu məsələ qarışacaq. Amma mən o sosial mediada bəzilərinə yazdım, cavab verdim. Məsələn, adamın biri deyir ki, Əli Həsənov mətbuatı batırıb. Mən də deyirəm ki, sən nəyə əsaslanıb bunu deyirsən? Deyir, batırıb da. Dedim, sən axı 3 cümləni ardarda yaza bilmirsən. Özünü baş redaktor elan eləmirsən. Bir sayt işlədirsən. Saytın reketliklə məşğuldur. Və istəyirsən, Əli Həsənov səni qəbul eləsin. Niyə eləməli idi? Əli Həsənovun işi reketləri qəbul etməkdir administrasiyada orada. Bu adam prezidentin köməkçisi olub axı. Prezidentin köməkçisi bəyəm, o hər yoldan ötəni hər gün qəbul eləməlidir. Adam, mənim kimi adam, məsələn, bu qədər, məsələn, yaxın adamam ona, yaxud da ki, mənim ən azı adım, sanım, yaxud o siyasi mövqeyim bəllidir. Bu adamla mən ildə bir dəfə, iki dəfə güclə görüşmüşəm onun administrasiyada. Yaxud təsadüfən olub tədbirlərdə görüşmüşəm. İndi mənim kimi adam güclə görüşürəmsə, sən nə bilim 777-ci reket saytın rəhbəri olaraq iddia edirsən ki, Əli Həsənov səni qəbul eləməli idi. Eləməyib, o vaxtı susmusan, heç nə deməmsən. İndi bugün bu adam vəzifədən alınıb düşmüsən ki, mətbuatı batırıb. Mətbuat dediyində nə imiş, sənin o reket saytın. Amma Əli Həsənovun adı bir sıra siyasi sifarişi həbslərdə hallanırdı. Sizcə, Əli Həsənov həqiqətən mi, ümumiyyətlə, bu mətbuat bir monopoliya almışdı, yoxsa necə? Bilirsiniz, mən sosial mediada bir sırağa gün qabağıma bir siyahı çıxdı, dostlardan biri göndərmişdi. Bu, xaricdə mühacir Azərbaycanlıların yaydığı siyahı idi. Yəqin siz də tanışsınız. Mən o siyahıya baxdım və bu qənaətə gəldim ki, əgər o siyahı doğrudursa, Əli Həsənovun təsir edə biləcəyi media orqanları 20-30% aşmır. Yerdə qalan 70% onun bu və ya digər şəkildə kurasiya etmədiyi media orqanlarıdır. İndi siz düşünün, əgər 70% bunun nəzarətindən kənardadırsa, elə mən o qalanları da onun nəzarətində hesab eləmirəm, sadəcə bunun birbaşa nəzarətindən kənardadırsa, Əli Həsənov necə idarə eləyib bunları? Amma bir məsələ var, niyə kurasiyasını almalıdır mənim? Kurasiya deyil, əslində orada o prosesi bilməyənlər belə düşünür, orada elə məsələ yoxdur, orada deməli nə var? Prezident administrasiyasıdır. Təbii ki, konkret istiqamətlər üzrə bu şöbələr işləyirlər. İctimai siyasi şöbə də həm də media məsələləri ilə məşğul olurdu. Yəni, mediada yayımlanan nə varsa bunlar, bunun yəqin ki, monitoringini aparırlar gündəlik, saatlıq, bilmirəm nə, həftəlik yaxud necə. Və təbiidir ki, hakimiyyətin siyasətinin cəmiyyətə təbliğ olunması, ümumiyyətlə ölkənin ümumi məsələlərinin cəmiyyət tərəfindən mənimsənilməsi üçün yəqin bir siyasət yürüdüblər. Şəxsən mənə gələndə, məsələn, mənim yazılarım birmənalı olaraq öz yazılarımdır. Çıxışlarım öz çıxışlarımdır. Hətta bəzi adamlar deyir ki, tapşırıqla çıxış eləyirsən. Mən də bir neçə dəfə demişəm, tutaq ki, ATƏT-in tədbirinə gedirəm Varşavaya. Orada otururam, salonda Ermənistan nümayəndəsi çıxış eləyir, ABŞ nümayəndəsi çıxış eləyir və s. Və mən bunlara bədahətən, qəfildən cavab verirəm özümdən. İndi mənə necə Əli Həsənov o tapşırıq verə bilərdi ki, sən ged orada o çıxış elə. Necə? Mümkün deyil axı. Çünki mən orada edilən çıxışlara cavab verirəm.
Yəni əlbəttə o da mənim yanımda oturmayıb ki, orada desin ki, aha, o belə çıxış elədi, sən buna belə cavab. Yəni media məsələsi də bu cürdür. Sadəcə elə məqamlar var ki, mənim yazılarım təbii ki, ümumi siyasətlə üst üstə düşür. Bu bəllidir. Niyə? Çünki mən dəstəkləyirəm bu hakimiyyəti. Yəni onda da adamlar deyir, aha, əlbəttə o bunu demişdi, sən də bunu yazmısan, deməli o sənə göstərir. Elə şey yoxdur. Mən bütün hallarda müstəqil mövqedən çıxış eləyirəm. Yəni bu gün İlham Əliyevi dəstəkləyirəmsə, hakimiyyəti və dövləti dəstəkləyirəmsə, bu mənim şəxsi seçimimdir. Yəni bu kimə görəsə deyil. Acı bəy, həm də belə bir fikirlə formalaşmışdı ki, Azər Həsrət də Əli Həsənov kimi çoxlarının evini yıxıb. Yıxmışsınızmı? Kimin evini yıxmışsınız? Valla, kimin evini yıxmışamsa gəlsin mənə desin ki, sən mənim evim, nə bilim, məni satmısan, nə bilim, məni məhkəməyə vermisən, pulumu oğurlamısan, nə bilim, döymüsən, söymüsən. Yəni belə adam varsa çıxsın elə sizin kanaldan, söysün, biabır eləsin məni, sübut eləsin ki, mən elə şey eləmişəm. Əsla. Əksinə, çox adamın bilmədiyi bir çox işləri mən eləmişəm. Məsələn, müxalifətdən olan jurnalistlər, insan haqları fəalları, hansısa siyasi fəallar. Məsələn, onların azad olunması üçün bağıraraq, çığıraraq cəmiyyət önündə deyil, amma şəxsi təmasların vasitəsilə mən çalışmışam. Bu, özü də indi olan məsələ deyil. 10 illərdir, hətta deyərdim. Bir 20 ilə qədərdir ki, mən bu işlə məşğulam. Yəni, mən bu yaxınlarda bir yazımda qeyd elədim. 2004-cü ildə Bakıda IFEX, bu Kanadada olan Beynəlxalq Söz Azadlığı Mübadiləsi Təşkilatının illik toplantısını keçirirdik biz. Şəxsən mənim dəvətimlə Bakıda keçirildi onun illik toplantısı. 50-dən ölkədən nümayəndə iştirak edirdi. Orada Azərbaycana qarşı çox sərt bəyanatların qəbul edilməsi nəzərdə tutulmuşdu. Amma mən onun qarşısını aldım, misal üçün. Hakimiyyətlə təmasım yox idi. Ümumiyyətlə hakimiyyət Əli Həsən onun özü də məni yaxına buraxmaq istəmirdi ki, sən radikalsan, sərtsən, səndən danışmaq olmur. Amma bu münasibətə baxmayaraq, mən məsələn Azərbaycana qarşı bəyanatların qarşısını almışam. Şahid indi istəyirsiniz, şahidlərimiz də var. Yadigar Məmmədlidir, Umud Rəhimoğludur, Qafar Çaxmağlıdır, biz birlikdə işləmişdik orada. Yəni, bu şeyləri mən həmişə eləmişəm. Amma əvəzində nə qazanmışıq? Məsələn, İradə Hüseynova var idi, Bakinski, nə idi onun, Bakinski Bulvar qəzeti. O qəzetin redaktoru, onun pasportu bitmişdi, Moskvada qaçmışdı, Hacıbala Abutolubu məhkəməyə vermişdi, o qorxudan Azərbaycana gəlmirdi. Moskvada da pasportunun vaxtı keçmişdi. O da deyirdi ki, mən Azərbaycana gələ bilmirəm, pasport ala bilmirəm, orada da qanunsuz yaşayıram, mənə problem olacaq. Məsələn, biz vasitəçilik eləyib onun pasport almasını təmin elədik. Yəni, Əli Həsənov kömək elədi bu məsələdə ki, dedi, biz istəmirik kimisə həbs eləyək. İndi problemi var, məhkəməyə verilib də, amma biz onun həbs olunmasını maraqlı deyilik. Yəni, görürsünüz, belə şeylər olub. Yaxud Eynulla Fətullayevin həbsdən azad olunması vaxtında. Eynullaya görə mən bilirsiniz nə qədər söylmüşəm ki, mən onu müdafiə eləmirəmmiş. Amma əslinə qalan da Eynulların azadlığa buraxılması üçün şəxsən mən də çalışmışam. İddia eləmirəm ki, onu mənə görə buraxdılar. Amma mən o sözüm keçən yerlərdə bunu eləmişəm, demişəm. Yəni, çalışmışam buna. İndinin özündə də, məsələn, bəzən olur, bu yaxınlarda Asif Yusifli, AXCP-dən, Əli Kərimlinin mavini idisə, biləmim, nə idisə. Yəni, onun, məsələn, həbs olunması üçün çağırış eləmişdim, həbsdən azad olunması üçün çağırış eləmişdim, bir yazı yazmışdım ki, bu adam Qarabağ qazisidir, səhv eləyib, yəni başına, həqiqətən də sənət saxtalaşdırmışdı. Məsələn, mən belə şeyləri eləyirəm. Gözəl Bayramlı var, çağırın, danışdırın. Onu 5 sutka həbsə atmışdılar. Mən onun barəsində elə bir yazı yazmışdım ki, bu hakimiyyət o yazını bəlkə də heç vaxt mənə bağışlamazdı, amma bağışladılar. Yəni, onlar onu sakit qarşıladılar. Mən Gözəl Bayramlı haqqında o yazını yazmışdım, Gözəl Bayramlı həbsdən çıxandan sonra bir dəfə məni gördü bir tədbirdə, dedi ki, Azər bəy, qəzet əlmə düşdü, qəzetdə də gedibmiş, mən saytımda verirəm də, indi qəzetlər çap eləyib. Dedi, qəzet əlmə düşdü, mən yazını oxudum, ağladım içəridə. Yəni, mən hakimiyyət tərəfdarıyam, görürsünüz? Amma bunu da eləyirəm. İnsanlar sadəcə mənim kimi adamı qəbul eləmək istəmir. Bilirsiniz, deyir ya oradasan, ya buradasan, sən hər iki tərəfdə məsələn pozitiv şeyləri demə. Mən isə deyirəm ki, istər hakimiyyət, istər müxalifət olsun. Yaxşı şeyləri deməliyik, yaxşı şeylər eləməliyik, çalışmalıyıq ki, vətəndaş barışığı olsun. Yəni, nədir o insanlar gediblər Avropada orada burada oturub onu bunu söyməyə? Məsələn, mənim şəklimi paylaşıb söylərlər. Heç birinə fikir vermirəm, məhəl qoymuram. Bilirsiniz, oxumuram da yazdıqlarını. Sadəcə mənim indi Facebook profilimdə görürəm ki, tag eləyirlər, görünürlər ki, mənim şəklimdir. Başa düşürəm ki, nə məqsədlə eləyirlər, heç açmıram da onu. Baxmıram da. Özləri deyib, özləri eşidirlər. O söyüşlər onların ağızlarını bulaşdırır, mənim deyil. Yəni, insanlar anormaldılar.
Azər bəy, siz özünüzə qeyd etdiniz, oradan da bir nümunə götürdünüz və həmin xaricdə yaşayan bizim dostlardan birinin paylaşdığı statusda hansı media orqanlarının kimi prosesində olması ilə bağlı cəmiyyətə də maraqlıdır, bizlərə də maraqlıdır. Siz kimin prosesindəsiniz? Mən heç kim. Mən Azər Əsrətəm. Özü də mən sizə bir söz deyim də, o Əli Həsənovun məndən o vaxtı bir dənə də belə giley güzarı olurdu. Deyirdi ki, Azər, sən Allah biraz ehtiyatlı yaz. Dedim, niyə əlim? Deyirdi ki, sən nə yazırsan məndən görürlər. Dedim, deyin ki, bu müstəqil adamdır, bu öz bildiyin yazır. Deyir, mən bilirəm, bu belədir. Amma bəzi adamlara bunu izah edəyəm, nazirə, nə bilim, icra başçısına, ona buna, həqiqətən də olurdu ki, bir də görürdün ki, hansısa nazirdən, icra başçısından yazmışam, götürüb ona zəng vurur. O da deyir ki, mənə nə dəxli var bu müstəqil jurnalistdir də, dövləti dəstəkləyir bu, prezidenti dəstəkləyir. Bu yazır, mən tənqidçi jurnalistəm həm də. Mənim ayrı-ayrı nazirlərlə bağlı, parlamentin özü ilə bağlı nə qədər tənqidlərim olub. Yəni, bilirsiniz, mən o jurnalistlərdən deyirəm ki, hər şey əladır deyib göz yumum. Mən tutaq yoldan, maşından gedirəmsə, yolda bir dağılmış hissə görürəmsə, onun videosunu çəkirəm, şəklini çəkirəm, gətirib sosial mediyada paylaşıram. Yaxud harası zibillikdirsə, onu göstərirəm. Yaxud hansısa nazir işini yaxşı görmürsə, bax bu son yazılarım, məsələn, bu rabitədir də, yüksək texnologiya. Məsələn, Ramin Quluzadə, onunla bağlı olub son yazılarımdan biri. Yaxud da ki, Mədəniyyət və Turizm Nazirliyi ilə bağlı yazım olub. Nə bilim, Dövlət Yol Polisi ilə bağlı yazım olub. Bu son, yəni yada düşənləri deyirəm. Rüfət Aslanlı ilə bağlı o Maliyyə Bazarlarına Nəzarət Palatası. Yəni, yazmışam bütün bunları mən. Yəni, mən heç vaxtı hər şey əladır deyib göz yummamışam. Üstəlik də mənim, bugün məni söyənlərin bilmədiyi bir məsələm var da, bir mövqeyim var. Mən televiziya kanallarındakı çıxışlarımda bugün prezidentin tənqid elədiyi nazirləri və məmurları tənqid eləmişim. Mən o videolarım da var sosial mediada. Lider televiziyasında bu ilin elə fevral ayında bir çıxışım olub o yöndə. Qoymuşam bura. Xəzər Aktualda, Xəzər televiziyasında mart ayında geniş biraz da çıxışım olub bu yöndə. Ki vəzifəsini icra eləməyən məmurlar, prezidentin islahatları ilə ayaqlaşmayan məmurlar, nazirlər, xalqı narazı salan, insanları üsyana sürükləyən o dövlət vəzifəliləri vəzifəsindən ayrılmalı olacaq. Bunu Azər Əsrət televiziyadan deyil. İndi bu adam, əgər doğrudan da hakimiyyətin birbaşa nəzarətindəki adam olsaydı, sizcə mənə bunu deməyə icazə verərdilər mi? Verməzdilər. Üstəlik də mən bunlarla, yəni bu hakimiyyətlə, özəlliklə də bu şöbə vasitəsilə təmaslar quranla, mənim həmşə bir dənə özəlliyim olub, onlar da bunu qəbul ediblər ki, mən müstəqil adamım. Yəni mən bugün prezidenti qəbul edirəm, siyasətini qəbul edirəm, onu dəstəkləmək istəyirəm və onun yanında olmaq istəyirəm, ona görə buradayam. Amma bu o demək deyil ki, gözümün qarşısında nəsə baş verəcək, mən onu tənqid eləməyəcəm. Azər bəy, siz özünüz də yəqin ki, çox yaxşı bilirsiniz və cəmiyyətə də aydındır ki, Əli Həsənov vəzifədən getməmişdən qabaq bir neçə saytları, redaksiyaları maliyyələşdirməkdə ittiham olunurdu, iddia olunurdu ki, Əli Həsənov bu saytları maliyyələşdirir və həm də eyni zamanda Əli Həsənova yaltaqlanan media işçiləri, dınarası media işçiləri var idi ki, artıq onlar da çürəksiz qaldılar. Siz onları nə məsləhət görərdiniz? Allah, mən bilməyəm kim kimə yaltaqlanıb, yaxud da kim kimi maliyyələşdirir. Mən hər halda özüm haqqında deyə bilərəm, əminliklə deyə bilərəm ki, mən nə ilə məşğul idim, bundan sonra nə ilə məşğul olacaq. Mənim hazırda məşğul olduğum iş elə dünən də məşğul olduğum işdir, Əli Həsənov vəzifədə olanda məşğul olduğu işdir, bundan sonra da o olacaq. Əlavə olaraq, mən indi parlament buraxılır, elə bir iddiam var, vəziyyət biraz durulsun, təbii ki, dostlarımızla, çevrəmizlə məsləhətləşib, ola bilsin ki, parlament seçkilərində namizədliyimi irəli sürüm. Yəni, mənim yolum bəllidir, mən deputat olmaq istəyirəm, belə bir istəyim var. Amma o kəslər ki, yaltaqlanıblar, neyiniblər bilmirəm. Bilirsiniz, yaltaqlıq da əslində qalanda elə bir şeydir ki, indi hamı hər şeyə yaltaqlıq deyir, elə şey yoxdur. Ta ki, mən Prezident İlham Əliyevi dəstəkləyirəm, buna deyirlər yaltaqlıq. Bu yaltaqlıq deyil ki, mən bu komandanın üzvü hesab edirəm özümü. Yəni, bu siyasi oluşumun içindəyəm. Ona görə də bu liderimi dəstəkləyirəm. Bu yaltaqlıq deyil. Yaltaqlıq o zaman olardı ki, mən kənarda olardım, dəxili olmayan bir tərəfdə. Amma durub o boğazdan yuxarı boş-boş sözlər deyə. Tutaq ki, mənim yazılarımda, çıxışlarımda kimsə boş-boş sözlərə rast gəlməz. Bu bir. İkincisi də o özünü, o
həddə çatdıran, yəni həqiqətən yaltaqlığına məşğul olan. Onlar heç, onların dərdi məni narahat eləmir. Çünki o adamlar sadəcə olaraq bu gün burada, sabah orada, o biri gündə başqa yerdə olacaqlar. Elə Əli Həsənovla bağlı siz gördünüz ki, nə qədər adam dünənə kimi onun əlini öpməyə hazır idi. Vəzifədən çıxan kimi sıraya düzüldülər. Yəni sıraya düzüldülər, başladılar. Dəxli olmadan, özü də belə eybəcər şəkildə, bayağı şəkildə, yəni idbar şey. Bunlar həqiqətən yaltaqlardır. Bunlar yəni cəmiyyətin atıntılarıdır. Amma o saytlar filanlar mən bilmirəm. Mən çünki o proseslərin içində olmadığıma görə dəqiq bilmirəm ki, kim kimi maliyyələşdirir, yaxud pulları hardan gəlir filan. Mənim saytlarım var, şəxsi saytım da var, bir neçə başqa saytlarım da var. Bir ona qədər sayt, məsələn mənim nəzarətimdədir. Bunlar ictimai siyasi saytlar deyil. Yəni konkret istiqamətləri olan özəlliklə də türk dünyasına bağlı saytlardır. Onların fəaliyyətini ömrüm boyu öz hesabıma həyata keçirmişəm. Maliyyəsi filanı, texniki məsələləri özüm bilirəm, məşğul oluram. Bundan sonra da özüm məşğul olacağam. Yəni onlara heç vaxt heç kim pul ayırmayıb, bundan sonra da kiminsə ayıracağını düşünmürəm. Amma şəffaf şəkildə kimsə o saytlardan birinə, bir neçəsinə pul ayırmaq istəsə, bunu bəyan edərək, cəmiyyətə bildirərək ayırmasından da imtina etmərəm. Əli Həsənovun yerinə gələn növbəti məmura trolluq, yəni dırnaqarası trolluq etməyə razı olarsınızmı yenidən? Yox, nəinki dırnaqarası, ümumiyyətlə mən trolluğun əleyhinəyəm. Mən həmişə dostlarımızla çevrələrimizdə, yəni o söhbətlərimizdə də, yaxud da ki, elə yazılarımda da demişəm ki, ümumiyyətlə Azərbaycan elə bir ölkədir ki, burada heç kim adını gizlədərək nəsə etməməlidir. Yəni, sözün varsa de. Əlbəttə ki, etik çərçivədə de. Nəzakətli bir şəkildə de. Yəni, tənqidi elə-elə ki, o Əşbər Qoşalığın bir sözü var, konfet kağızına bükərək ver bunu, tənqidi. Məsələn, mən də bayaq dedim ki, Mədəniyyət Nazirliyini tənqid eləmişdim. İçəri şəhərdə o Brilliant Əl filminin çəkildiyi bir ərazidə, yəni, orada o yıxılır, yerə ki, çört poberi deyib yıxılır. O, qala divarının yanındadır, o yer yerindədir. Məsələn, mən onu tənqid eləmişdim ki, niyə bura lövhə asmayasınız? Ki, bu film burada çəkilib. Çünki bu Rusiyadan, ümumiyyətlə SSR-də, keçmiş SSR-dən gələn turistlərin hamısı oranı axtarır. Bilirlər ki, bu film burada çəkilib, o yeri axtarırlar. Mən özüm dəfələrlə şəkillərini çəkmişəm turistlərin. Özləri xahiş edib ki, bəs görmüşəm axtarırlar nəsə, demişəm onu axtarırsınız, o çörpo biri deyilən yeri, deyiblər hə. Demişəm, verin telefonunuzu, şəkil çəkin, deyib, burada, oturun, yıxılın yerə, mən çəkim. Nə qədər adamın şəklini çəkmişəm? Mən də yazmışdım ki, ay Mədəniyyət Nazirliyi, bura niyə lövhə asmırsın? Yəni tənqiddir. Yaxud da ki, Novruz bayramında şəhərə girmək olmur, içəri şəhərə. Yük maşınları zat tarixi abidələrin qarşısında gəlir, dayanır orada. Turist gəlir, istəyir ki, şəkil çəksin, qabağında bir yük maşını var. Çəkə bilmir. Mən də yazmışdım ki, niyə bunlar buraxırsınız? Yəni, bilirsiniz, bu trolluq deyil ki, bu sadəcə o tənqiddir. Yəni, indi də kimsə bu administrasiyada bu işlə məşğul olacaqsa, yenə deyirəm, biz açıq məsləhətləşmələrə hazırıq, bunu eləyəcəyik. Ümumiyyətlə, cənab prezident uyğun biləcəyi şəkildə biz işimizi davam etdirəcəyik. Yəni, bilirsiniz, nətər, biz dövlətin siyasətini dəstəkləyirik. Şəxsən mən bu yoldayım. Yəni, mən ola bilər ki, hətta mənə desinlər ki, sən ümumiyyətlə mediadan çəkin, baş üstə deyərəm. Yəni, şələküləmi yığışdırıb gedib kənddə də yaşamağa hazıram. Yəni, mənim elə bir iddiam və qorxum yoxdur. Qorxum yoxdur ki, ac qalaram. Çünki, şükür Allah, yəni, mənim əlaqələrim də var, nə bilim, biliyim, bacarığım da var, təcrübəm də var. Bayaq dedim, məsələn, internet saytı qura bilirəm, bu da puldur. Yaxud, deyə bax, sizinlə danışıram, burada dostlardan biri yazıb ki, internet saytı qurmaq lazımdır, necə köpək eləyə bilərsiniz. Yəni, bilirsiniz, eləyə bilərəm belə şeylər. Tərcümə eləyə bilərəm, ingiliscədən, rusçadan, türkçədən, nə bilim. Yaxud da xarici televiziyalara çıxıb ekspertlik eləyə bilərəm, qəzetlərə çıxıb ekspertlik eləyə bilərəm. Yəni, mənim qorxum yoxdur. Mən sadəcə düşünürəm ki, bugün mən bu təcrübə ilə, bu bagajla Milli Məclisdə daha çox fayda verə bilərəm. Ona görə mən düşünürəm ki, indiki şəraitdə ona fokuslanım. Amma istənilən halda Əli Həsənovun o vəzifələrini kim bundan sonra icra edəcəksə, indi o şöbələr biraz fərqli şəkildə təşkil olunur. Kim icra edəcəksə və mənimlə məsləhətləşmək, yaxud da ki, mənimlə danışıb, hansısa fikirlərini bildirmək istəyəcəksə, əlbəttə ki, açıqam. Çünki mənim üçün orada Əli Həsənov yaxud Vəli kimsə yoxdur ki, mənim üçün Prezident İlham Əliyev var. O oradadır, yerindədir, nə qədər ki, o oradadır, onun məsləhət biləcəyi istənilən adamdan biz işləyəcəyik. Amma, yenə deyirəm, heç vaxt öz imzam olmadan yazmadım, danışmadım,
bu yaşıma qədər. Bundan sonra da heç bir halda, heç bir şəraitdə Azər Əsrət imzası olmadan nə yazan deyiləm, nə danışan deyiləm. Sosial mediada da bir dənə saxta profilim olmayıb, olmaz da. Bunu mən özümə, şərəfimə sığışdırmıram. Yəni, mən Azər Əsrətəm. Sözüm varsa açıq deyirəm, deyə bilməyəcəyimi də demirəm ümumiyyətlə. Yəni, onunla da məsələ qapanır.